Azərbaycan ordusunun keçirdiyi lokal antiterror tədbirləri zamanı yaralanan hərbi qulluqçumuz Qasımov Cahan Xəqani oğlu şəhid olub. Xocavənd rayonu istiqamətində yaralanan hərbiçimiz bir neçə gün idi hospitalda müalicə olunurdu. Həkimlərin bütün səylərinə baxmayaraq hərbi qulluqçumuz bugün şəhid olub. Şəhid Qasımov İsmayıllı rayonunun Qalınçaq kənd sakinidir. Kənd icra nümayəndəliyindən bildirilib ki, Cahan Qasımov bugün dəfn ediləcək. Qeyd edək ki, şəhidimiz evli idi və bu yaxınlarda ilk övladı dünyaya gələcək. Allah rəhmət eləsin.